Qlobal miqyasda minalarla ən çox çirklənən ölkə kimi Azərbaycan işğaldan azad olmuş ərazilərin təmizlənməsində əsil çağırışla üz-üzədir. Qadın əməyinin də burada iştirakı problemin daha sürətli həllinə gətirib çıxaracaq. Beynəlxalq Avrasiya Mətbuatı Fondunun təşkilatçılığı ilə bir araya gələn qadınlar torpaqlarımızın minalardan təmizlənməsi işinə qoşulublar. Gündən günə gözəlləşən, abadlaşan Qarabağ. Bu gözəlliyə töhfə verən qadın əlləri. İgid oğullarımızın gücü ilə qazanılan zəfərdən sonra düşmən minaları ilə mübarizədə zərif toxunuş onların payına düşüb. Ağdam rayonunun Başqərvənd kənd ərazisində fəaliyyətə başlamışıq. Geridə qoyduğumuz 2 ay müddət ərzində isə 370 min kvadrat metr döyüş sahəsi təmizləmişik. 60 min kvadrat metr sahəsində mina təmizləmə əməliyyatları aparmışıq. Müharibənin qızğın gedən döyüşlərinin canlı şahidi olmuşam. Ona görə də mənim bu işim çox qurur vericidir. Bütün qadınlar, yəni min axtaran qadınlar adından demək qeyd etmək istəyirəm ki, biz çox qururla işimizi, əməliyyatımızı davam etdiririk. Qorxmaz hünərlə, yəni biz qadınlar demək olar ki, minaları təmizləyərkən Qarabağ torpağında dövlətimizə az da olsa xeyrimiz dəyməyinə görə çox sevinirik. Qarabağda mina təmizləmə işlərinə 18 qadın qoşulub. Avropa İttifaqının maliyyə dəstəyi ilə yaradılan Beynəlxalq Avrasiya Mətbuat Fondunun qadın mina axtaran komandasının seçimləri zamanı fiziki göstəricilər və bu işə nə qədər istəkli olmaları nəzərə alınıb. İşə başlamazdan əvvəl təlimə cəlb ediliblər. Bugün isə mina axtaran qadınları bir araya gətirən səbəb mina təhlükəsi ilə mübarizə, innovasiyalar və qabaqçıl təcrübələr mövzusunda keçirilən beynəlxalq texniki konfransda beynəlxalq sertifikatlara layiq görülmələri idi. Hansı ki, aldıqları bu sertifikat hesabına gələcəkdə digər münaqişə ocaqlarında minalarla çirklənən ərazilərdə də yardım əllərini uzada biləcəklər. Ümumiyyətlə, bizdə treningi keçən bütün deməli, mina təmizləyənlər hamısı beynəlxalq səviyyədə işləmək qabiliyyətindədirlər. Çünki bizim trening mərkəzi beynəlxalq humanitar mina təmizləmələr standartlarına uyğun mina təmizləyənləri hazırlayırlar. Həm kişilər teoretik olaraq, həm kişilər, həm qadınlar dünyanın istənilən yerində akreditasiyadan keçdikdən sonra sözsüz ki, işləyə bilərlər. İki gün davam edəcək konfransın keçirilməsində məqsəd Azərbaycanın mövcud mina probleminin dünyaya çatdırılması, humanitar mina təmizləmə sahəsində qlobal innovativ texnologiyaların nümayiş olunması və bu sahədə beynəlxalq tərəfdaşlığın gücləndirilməsidir. Tədbir çərçivəsində əməliyyatçı qurumlar və istehlakçı şirkətlərin məhsullarından ibarət sərgi nümayiş olunur. Aydın İsmayılov, Atababa Vəliyev, İTV Xəbər. Az əvvəllə qeyd etdiyimiz kimi Xankəndidə